Aydın, Zarım hanım, sizin de bir hayat yolunuzdan danışaq da. Məsələn, lap elə ailədən danışaq. Heç vaxt bu barədə danışmamısınız. Çox vaxt danışmamısınız. Yəni, çox nadirən. Bax, neçənci ildə ailə qurdunuz? Neçə övlad dünyaya gəldi? Onlar nə işlə məşğuldular? Yolunuzu davam elətdirən var mı? Elə də, ailə elə bir şeydir ki, mən hər zaman deyirəm, ailəsi olmayan kişi heç vaxt sağlam ola bilməz. Əlbəttə. Mümkündür, o cəmiyyətdə heç vaxt özünü təsdiq eləyə bilməz, öz yerini tapa bilməz. Ailə yəni onun üçündür ki, yəni subaylıq deyir, sultanlıqdır. Nə qədər subay olmaq olar? Sonu onun atəşdir, otdur, alovdur. Ailə qadın kişini yığır, saxlayır, ev edir. Ona görə mən də Allahıma minnətdaram. Allahım. Yo, mən niyə deyirəm? Çünki siz zamanında həm xarizmatik bir bəy, yaraşıqlı səhnədə, görkəmli belə, geyimi, kecimi, tərzi maraqlı bir tərz, maraqlı bir səs. Özür dilərəm, səhnəyə çıxanda çox böyük coşku ilə demək olar ki, həm də xanımların ürəyində bir hər kəsin bir arzusu ola bilən bir bəy oldunuz da. O baxımdan seçim eləmək çətin olmadı ki. Necə yəni, oldu bu seçim? Doğrudan çətindir. Evlənmək, ailə qurmaq olduqca müqəddəs çətin bir işdir. Gərək hər kəsən öz babın tapa, öz adamın tapa. O da qismət Allahındır. Həqiqi mənada. Qismət də böyükdür. Yüzlərlə mən qapı döydüm, amma nə olsun. Amma sonunda mən elə yerə getdim, çıxdım ki, hər gün o evdə olurdum. Doğru da. Gedirdim, gəlirdim. Aha. Amma çox qəribədir, mən o evdə heç kəsi görmürdüm. Bir dənə yaşlı qaynanamla başqa. Aha. Və qaynımla başqa. Getirib çay çörək yerdi, qaynımla çıxırdı. Və bilmirdiniz ki, o evdə bir xanım var. Yəni evdə belə bir xanım var. Aha. Onu da deyim, adı gözəldir. Birinci dəfə deyirəm, özü də çox gözəl xanımdır. Hərdən də zarafatça deyirəm ki, aton gecə risk eləyib sənin adı gözəl qoyub, birdən sən olaydın kifir. Ondan olardı. Bu ev hansı ev idi ki, siz ora gedirdiniz hər dəfə, amma... O, yəni dostumun evi idi. Hə, dostunuz öldü. Qayrınız dostunuz oldu əvvəlcədə. Sonra qayrım mənim düşmən oldu. Sonra gördü ki, bu Allahdan... Ləyaqətli bir insan, dəyərli bir insan. Əlbəttə, çox şadım, çox məmunam. Allahıma həmişə əlimi qaldırım. Və bu nikahdan neçə övlad dünyaya gəldi? Bu nikahdan mənim iki oğlum var. Biri Rızazadə, Nadirdir. Allah saxlasın. Polis mayorudur, dövlətə, prezidentə xidmət eləyir. Çox ağırlı, çox tərbiyəli, çox vicdanlı, çox vətənpərvər. O biri oğlum yəqin ki, Azər tanıyırsınız. Bəlidir, Azər dünyaca məşhur bir insandır. Səsi İtalyadan gəlir. Yəni, Sırağa gün Sevil operasını oynadı. Orada da xəstələndi operadan sonra. Olan şey. Eşit değil, Allah bir ay olsun. İndi gedir aynı kişi Polşaya, oradan nə Fransaya. O hələ evli deyil də. Yo, evli deyil, amma axtarırıq da, axtarışlayıq. O da qismətdir. Yəni, mən çox məmunam, çox xoşbəxtəm ki, mən hərdən deyirəm özüm, deyirəm mən evimin həmi kişisi, mən xanımayam. Çünki mən hər şeyi özüm eləyirəm. İndi evdən çıxanda deyirəm, konsertə gedirəm, heç olmasa kartoşka deyirəm. Amma evin altında var, basırsan gətirirlər. Amma bu da bir növ bilsən, belə öyrədmişəm mən. Yəni, mənim həyat tərzim belə olub. Onu öyrən, mən evə bağladamam. Ailə canlı. Hə, ailə canlı adamam. Sənətlə ailəni bərabər yürütmək özü də böyük bir şücaya tələb eləyir, həm də çox çətindir. Yəni, mən həyatımın sənətimi deyərdim ki, bəlkə də çox mükəmməl işlərə imza atardım. Amma bir şükürlər olsun ki, mən görə bilmədiyim işləri oğlum görür. Maşallah, La Scala Akademiyasında ilk çıxış edən, ilk təhsil alan Azərbaycanlı kimi tarixə düşdü Azərbaycan. Elədir, Allah xalqımızı, millətimizi qorusun.